Öleme. Əlbə ekrana vurma. Ekrana vurma. Dur, yaxşı. Tövbə ya Rəbbim. Şükran, şükran. Yaxşıyam. İmkan versə yaxşı olacağım. Sıçır bayağıdan başla. Yaxşı. Uşaqlar, mən canlını bağlayayım. Birazdan açacağım. Geç, geç. Səyqi bağlayıram. Sən bir dəqiqə şey dərs verin. Sonra açacağım. Yo, sənin çöllüyün yoxdur. Koyma deyin, normal canlı açım. He. Ay kız. Uşaqlar canlı açın biraz. Bağlayın biraz açıram. Geç. Geç yerine. Dur ayağa. Ayağa dur. Ayağa dur. Ayağa dur. Ayağa dur. Yatırsan. Yatırsan keç yat. Keç yat. Səsin gəlsə sən də dövə dalına sarayacağım. Yaxşı. Yat. Bunun əlinə mən canlı aça bilmirəm. Söy dayı, mən canlı açmayacağım dayı. Dayı, bir şey qurtardı mənim canlı açmağım. Söy dayı. Canlı da bağladım, telefonum da zərətikə yıxsın. Söy. Yat. Nə oldu? Niyə bağlamayayım ki? Niyə ağlayırsan ki? Canlı bağlayan. Xaç istədi ki bu. Canlı bağlayan bağlayırlar. Deyiləm mənə çox istəyirsən. Çox sağ ol, çox sağ ol. Öpürəm sən. Sağ ol. Qorxma, vurmayacaq səni. Vuran deyiləm, narahat olma. Get. Get oyna kuklalarına ama sakit. Get. Yeri. Yeri buna yadına salsın ki bunun 3 yaşı var. Öldürəm ben. Bak xeyri yoxdur ki. Kur'an'a xeyri yoxdur. Sen uşağı vuran ağam. Allah hakkında uşağı vuran değilim. Uşağı vurmadan aram yoxdur. Kışkırmağa yaxşıyam ona. Cırım özümü koyayım yere. Bu neyin vurum? El boydadır. Bunu neyin vurum? Bunu neyin vurum? Harasını vurum? Bunu çok başa düşür. Kışkıranda belə biraz başa düşür. Geçim yerime otura bilərəm sakitcə. Canlı açıp söhbət eləmək istəyirəm. Keç o tarafa keçim oturum kızlarla söhbət edeyim. Keç. Oyuna sakitcə. Yoxsa canlını bağlayıp sənə qəşəng dərs verəcəm. Ama sənə deyirəm. Həkimdən iynə gətirib vuracağım sənə iynə. Sən geleceğim solmaza gelsin sənə iynə vursun. Ben sənə deyirəm. Bana ben sənə deyirəm. Məyyəş olmasa? Ha. Solmaz gelip sənə iynə vuracaq. Solmaza demişəm. Deyib sakit durmasa məni çağır. Şükür Allah'a. Sakit durdu. Başım ağrıdı. Allah'a and olsun. Kur'an'a and olsun. Bərəkətə and olsun. Anamın canına and olsun başım. Azara çıxırsan stol üstüne. Ara çıxırsan stol üstüne. Ara çıxırsan stol üstüne. Səsin gəlsə məndən incimə. Səsin gəlsə məndən incimə. 5 dəqiqə vaxt verirəm sənə. 5 dəqiqə. Canlıda kimin uşağı var? Gəlsin bu oyuncaqları aparsın. Fişo da oyuncaqları verirəm uşaqlara. Oynatmırsan onsuz da. Bunu mən özüm almışam. Bunu mən özüm almışam mən. Hə? Mənim 30 yaşım var ya, mən qıllanmışam. Mən neyirəm bunu? Bunu mən özüm almışam. Yox. Yox. Niyə oynatmırsan? Bunu niyə oynatmırsan? Hı? Niyə oynatmırsan? Get götür oynat. Bunu mən özüm almışam bu Hadi Şakiri. Hə? Bu Əmdullanı mən özüm almışam az. Özüm almışam ben bu xəstəni 26 manat pul vermişam buna. Səsin gəlsə məndən incimə solmaz. Kuklanı atmışam yerə qucaqlayıb ağlayır. Allah haqqı bax buna. Buna 26 manat vermişəm. Bu. Oliqaq çox sağ ol. Hə
Həkim idi bu. Bu yazıq, bu gələndə həkim idi. Xalatı zadı. Qurana and olsun. Əlində şpilisi zadı. 26 man. Oliqaq, çox sağ ol. İmkan ver, hədiyə atırlar. Sağ ol deyim. İmkan ver. Mən ölürəm də. Hədiyələr atdı. Çox sağ ol. Oliqaq varsa bir dənə bir cüzi bir hədiyə atardım. Biraz qabağa düşərdi. O oliqaqdı. Görəsən yox. O oliqaqsan bir daha hə yoxdur. Nə olar? Ona görə istəyim hədiyəmi. Yaxşı da qurban olub. Başım ağrıdı. Yaxşı. Qızım yaxşı da atmayacağım. Üzü, gətir üzr istəyim. Gətir kukladan da üzr istəyim. Heç bir ağlama. Ay Allah, sən mənim qarnımda olanda atom məni qaldırıb top kimi gündə çırpırdı yerə, bilirsən? O vaxtı idmana gedirdi, futbola hazırlaşırdı. Mən üstümdə çınıyırdı. Bəs məni kim ağlayardı? Necə kuklan atan kimi ağladı, gördünüz? Allaha and olsun. Tuturdu mənə, ama belə təpiklə, evin o başına, bu başına, o başına, bu başına, o başına, bu başına, o başına, bu başına. Çox sağ olsun, oliqaq, cübü dolu olsun. Bəlkə oliqaq